İsmayılıda 8 yaşlı uşağı İlan Sancıb. Hadisə rayonun Uştal kəndində baş verib. İlkin məlumata görə 2011-ci il təvəllüdlü Davudov Nihat İbadoğlunu həyətlərində İlan Sancıb. Az yaşlıya İsmayılı rayon mərkəzi xəstəxanasında ilkin tibbi yardım göstərilib. Xəstənin vəziyyəti ağırlaşdığından Bakıdakı xəstəxanaların birinə göndərilib. Sol ayaqda ilan dişlənməsi şikayəti ilə daxil olmuşdur. Xəstə xəstəxanada müayinə olunmuş, cərrahiyyə şöbəsinə qəbul edilmiş. Sol ayağın ikinci, üçüncü barmaqlarında xəsarət yeri aşkar edilmişdir. Xəstəyə ilan zəhəri əleyhinə zərbə vurulmuş, digər lazımi konservativ yardımlar olunmuş və təcili tibbi yardım maşını ilə həkim nəzarəti altında Bakı şəhərinə klinik tibbi mərkəzin toksikologiya şöbəsinə təxliyə edilmişdir.